Salam uşaqlar, hər birini salamlayıram. Bugün biz sizlərlə idman hərəkətləri eləyəcəyik. Gəlin birlikdə isinmə hərəkətlərinə başlayaq. Əziz şagirdlər, isinməmizi bitirdik. İndi isə əsas məşq hərəkətlərinə başlayırıq. İlk hərəkətimiz koordinasiya hərəkəti olacaq. Topla birlikdə icra eləyəcəyik. İkinci hərəkətimizə başlayaq. İkinci hərəkətimizə başlayıb, bu hərəkət oturub duraraq fırlanma hərəkəti olacaq. Digər hərəkətimizə keçid alaq. Bu hərəkətimiz bütün üst bədən əzələsi üçün olacaq. Hərəkətimiz yekunlaşdı, digər hərəkətə keçid alırıq. İndi isə topla balans hərəkətinə başlayırıq. Bu hərəkətə başlamışdan öncə onu demək istəyirəm ki, evdə kimdə yüngül əşya varsa bundan istifadə eləyə bilər. Məşğələmiz sona çatdı. Gələn görüşlərə dək.